Мама, мы готовы. Villaya söz ola bilməz. Çox qəşəng villadır. Ev yiyəsi ilə də danışmışam. Əgər sata bilsək, yarı pulu bizimdir. Ay, sağ ol. Bugünkü verilişimizin mövzusu falçılar və cindarlar haqqındadır. Studiyamızın qonaqları paranormal hadisələr üzrə mütəxəssislər. Rəftar Aynurov və Qəhrəman Rızayev. Düz deyirsiniz, yaxşı fürsətdir, amma evin biraz problemi var. Narahat olmayın, ciddi düşmüşüm bu işin üstünə. Təşəkkür edirəm. Bir həftə evi satdıracağım. Siz də bilirsiniz ki, kimi də bilmək lazımdır. Mən sizə sonra zəng edirəm. Mən çox üzr istəyirəm, biraz çılpaq danışacağım. Mən bəzilər kimi dələduz deyiləm, təmiz adamam. Təmizliyimlə elə bu yola düşmüşəm. Yəni, insanların içinə girəncini də icazəsi girdiyinə görə şillə şapalaqla çıxardıram. Dolayısıyla... Qardaş, bir dəqiqə dayanın. Baş, düşün. Bir dəqiqə dayanın, insanların psixologiyasından oynamayın. Tamirlə məlim, bu cün mənim başım çıxmır. Mat şişədir, patsandır, nədir bir şilləyə çıxır? Bir dəqiqə, ürəyimizdə yüzlük mıx tutun. Taxtanı da mən verirəm. Çəkizi də verir Tamirlə məlim, vur! İndi çıxar şapalaqla. Çıxarda bilməzsən. Çünki oraya girib, məzlum insanları qabağa qoyub tap-patap döyürsən. Olmaz. Amma mən insanlara heç bir maddiyyat gözləmirəm, heç bir pul istəmirəm. Kimi nəyə imkanı satır, qardaş? Kənd çorbası ola bilər, kənd toyuğu ola bilər, kənd yumurtası ola bilər, nə bilim, bal ola bilər, hətta həyətin cır alçası belə ola bilər. Məncə fərqi yoxdur. İnsanlar gəlib şəfa tapmalıdır. Tamirlə müəllim. Mən ifadəmə görə üzr istəyirəm, çox çılpaq danışacağım, biraz sinirləndim. Mən belə bir maşinlik, belə bir dələduz, yalancı, şərəfsiz insanla bir studiyada əyləşə bilmərəm. Mən verilişi tərk edirəm, sənlə bu verilişdə əyləşsəm, mən şərəfsizəm! Sözü nəyə yaxşıdım, onu da deyim. Deyirsiniz ki, yemək içməklə cin çıxardıram, qardaş. Evinə icazəsiz oğru girir. Neyinirsən? Neyinirsən də? Süfrə açsan, yoxsa şillə şabalığına qovalırsan. Maşınla getdiyin yerdə divara girirsən, divara girəsən səni. Düşüb, neyinirsən? Maşının əzilən dəmirinin qabağında süfrə açsan, yoxsa döv çıxardırsan. Mənə xoşdur, elə bilirsən, insanların canındakı o cinləri şillə şapalaqla çıxartmaq. Xoşuma gəlir zamat şapalaqlamaq. Dəfələrlə əlimdə adamlar sudurqa keçirdim. O günün bir qardaşın üzərində iş aparıram. Canından cin çıxartdım, yedim, mənə şək gələdi. Özə kəllə ilə. 2 ay yatmışam. İşdirsiniz. Haqqımda nə qədər ərsələr var, şikayət ərsələr. Xoşdur, elə bilirsiniz. Siz Allah işdirsiniz, bayaqdan bu insan nə danışır? Belə bir savad adamları mən hər dəfə televizorda görəndə elə bilmərim, çox üzr istəyirəm, dədəmə söylərim.
Qəhrəman müəllim pıçıltı ilə danışırsınız, eşidilir. Beləliklə, Rəftar müəllim, sizi görmək istəyən biri var və o deyir ki, siz ona kömək ola bilərsiniz. Buyursun. Hoş gəlmişsiniz, buyurun. Salam. Bir kət sopası gətmişəm, Rəftar müəllim. Hamının yanında danışma olmaz o sözlərlə, darıxma. Bu qart çolpa da, ha? Qart. Bəli, bəli, haradan bildiniz? Bəli, bacımın düz 44 yaşı var. Bəli. Özdə bu əvvəllər yumurtlayan olub. Ayda, necə tapdınız? Bəli, bəli. Bacım ailə qurub boşanıb, amma 2 dənə uşaq var. Bir dəqiqə. Bir də bu bir xoruz var. Bu onu görən kimi banlayır. Kimdir o? Şokdayım. Bəli, bəli. Qonşumuzda bir sərxanaçı kətçimiz var. Gördünüz, deyirəm də orada sı hərfi var. Hə, hə, hə. O neçə dəfə elçi göndərib, amma bacım qırqızı çox istədi. O da oğlan da elə ona görə çıxdı, getdi Rusiyədə. Deyirəm də, çolpa çox xoruzlar banladıb. İndi vəziyyət belədir, qardaşım. Çolpa getməlidir sırosunu bizə. Burada şərait o deyil, aura negativ çoxdur. Mənim öz otağım var. Bu sırosunu girməlidir təndirə. Bununla üstü çıxan kimi xeyrisi ilə qapımıza vağzalı sədalarınız olacaq. Özüm də bir yaxındır görüm, ağırlığım var. Paltar sabunla yürürsən başını? Yox, elə adi şampunla. Şampunla. Gözlə orada çıxanda gör ki. Burada. Alo, bağışlayın, sizin o cin çıxaran qonaqlarla necə əlaqə saxlamaq olar? Aha. Aha. Çox sağ olun, təşəkkür edirəm. Başlı gülgün elçi gələcəkdim. Nə oldu? Nüşabə, sən elə deyirsən, elə bil mən istəmirəm nənəm sizə elçi gəlsin. 50 dəfə demişəm, nənəm yol götürmür. Əş, istəyirsən nənən gəlsin, lap nənəvin nənəsi gəlsin. Axırı bir adam göndər də. Nüşabə, mən 50 dəfə... Nüşabə, birini bilirsən, birini bilmirsən. Bizim nəsildə... Bir qayda vardı, elə bil, nənəm elçi getməyəndə, o ailədə 2 aydan sonra bəy həyat yoldaşı da xəyanət edir. Mən razı, sabah xallarımı sən elçi göndərim. Amma 2 aydan sonra mənə demək ki, qəhrəman taksidəki o sarı saç qızı kimi idi, qəhrəman. Bütün gün kimdən telefonla naysan, kimdən mesajda, çox xahiş edirəm, bax, razılaşdıq, oldu. Xalam, gedim, yığım xalam. Qəhrəman. Hadi. Sən bilirsən, mən necə qısqancadım. Qıratan baxlar. Eşidəm. Qıratan baxlar, yax. Biləm ki, sənin həyatında məndən başqa bir qız var. Həmən gün sən qız qalasını ataram. Adını da dəyişik qoyacaqlar, qız atdı qalası.
bir də vəli qəhrəman qalası qoysunlar da. Yoxsa mən elə qısqansan, elə bil mən Tom Cruise-dan bir et bitəm, Angelina Jolie-yəm. Qəhrəman, Angelina Jolie kişi deyil axı. O da. Hansı zamanıya gəldik? Bəs axsaqqal, bu vaxta kimi sən doğrudan niyə kəstirməmsən? Qorxurdum. Bu belə şey deyək, hər adama etibar eləmək olmur. Bəli. İndi isə yaşım ötüb. Mən istəyirəm ki, o dünyaya üzə alıq gedəm. Halal olsun. Yaxşı budur, yum gözlüyü, götür baltanı, baltala gelsin. Eşk olsun. Bu ürəksizdə var, eşk olsun. Mən bu jesti bütün ağsaqqallardan gözləyirəm. Biraz həyəcan hissedirəm, qətiyyən ehtiyac yoxdur. Çünki peşəkar əllərdəsiz və düzgün ünvandasız. Bacı oğlunun kəsdiyi başa hələ sorğu sual olmayıb və ola da bilməz. Buyurun, zəhmət olun, əməliyyat otağına. Evdən bilir də uşaqlar. Bəli. Qanqaraçılıq olmasın. Kəstirmə gedəcək, o tərəfdən geçsək uzanacaq. Kəstirmə, buyurun. Aramıza xoş gəldin, ağsaqqal. Xeyri uğurlu olsun, bərəkətin gör, ağsaqqal. Bu yaşa kimi gözləmək olar, baltamı qırmışdır. Alo, Sünnət MMC buyurun. Rəftar müəllim, danışın. Alo. Buyurun, bəli, işləyirəm. Aydındır. Sabah 3-də. Biz lübbu içini çıxardırıq, hər üçün içini çıxardırıq. İşlə bizmərimizdə, işlə. Sizcə bunlar bacararlar? Bunlar Azərbaycanda bir nömrədirlər. Yəqin bir həftə iş əldə edərlər. Sabah da çağıram, hadisə danışam. Narahat olun. İndi icazənizlə mən durum. İşim var. Mənə çox yerə dəvət edirlər, mən bəzilərini dəyərləndirib gedirəm. Rəftar müəllim, mən işdə də üzr istəyirəm, biraz çılpaq danışıb, sizi təhqir edərim, üzr istəyirəm. Boş yerədir, elə şeylərə fikir verməyin. Biz orada birbirimizi təhqir eləməsə deyilmək. Nəsə deyirdiniz, mən işidən məhdiyyətləyəm. Ay, məhdiyyətləyəm. Nəsə buyurun. Qarşıda sizə biraz gözləsəyəm. Çay, kofe. Mən bilim, bulyon olsa. Sizə bir iş üzrə təklifim var. Mənim bir qız var, bədənlə gəlir. Gücünü çıxardaq isə, sərəzə üçün görəcək.
300 manata sünnət eləmirəməyim. Biz uşaqlıq. Bir saatdə siz bizi burada gözlədirsiniz. Belə təhqir eləyəyim insan insanı. Ya xahiş elə, mən özümə sıxır, mən kariyerəmə sıxışdırır, burada deyənanmaram. Əgər siz oturursunuzsa, buyurun, əyləşin. Bir yaş onda 100 min verirəm. Qardaş, bayaqdan bizi təhqir eləyirsiniz, demirik. Deyirik ki, şovdur. Bəli. Bizlə məzələrsiniz. Kontrakt burada. İmzalaya bilərəm. 100 min puldur. Mən başa düşmürəm. Nə istəyirsiniz bəs? Pul istəyirik. Yəni, deyir, 100 min puldur. Yəni, 100 min qralında bir adama 50-55 verin də. Bir dolanışıq var axı. Hadi, axı. Yaxşı. Razısa sabah aparım ünvana, evi göstərim. Razıyıq. Danışdıq. Gəlmiş Allah. Bu da villa. Bir həftə ərzində bu villa sizindir. İstədiyiniz hər bir şey eləyə bilərsiniz. Necədir, xoşunuza gəlir? Yaşay. Hə, yadımdan çıxmışdı. O, içinə nəsə girən qız da yuxarıda ikinci mərtəbədə qalır. Ya, içinə nəsə girən demək də, xoxan deyək ki, müraciət forması olsun. Olsun. Bəli. Yaxşı, çox sağ olun. Mən gedeyim. Siz də gedin, rahatlanın. Sonra işə başlayın. Yaxşı? Bir də üzr istəməlim. Yuxarıda başqa adam yoxdur ki, enerjiyə görə deyirəm, təmizliyi bəliyəcəyik işə görə. Yox, evdə heç kim yoxdur, rahat ola bilər. Bir axsaq qaldı o da ki, bağband. Gedin, rahatlanın, sonra da işə başlayın. Getdim. Oldu. Axsaq qal. Bunlar neyin əsələr, sən bunlara fikir vermə. Bəh. Deyirəm, əllim, yəsinə qismət, həqqi qəşək villada. Görəsən kimindir bu? Mənim belə villam olsaydı, günü bu gün evlənərdim. Yazıqmış abən. Hər dəfə elçilərini niyə göndərmirsən deyəndə, yalandan deyirəm ki, nənəm yol götürmür. Halbuki arvad elə gözəl yol götürür ki, üç il bundan əvvəl çiynimizə son mənzilə yola saldıq. Deyirəm, məllim. Bundan pulu aldıqdan sonra inşallah sizin başınız böyük toya qarışar, mənimki də kiçik toya. Əlbəttə. Rəftar müəllim. Bəli. Üzr istəyirəm, siz o ağır yükü üstünüzə daşıyırsınız. Ağır yük? Artıq yük olsun. Yox, müəllim, hara getdin, çıxdın? Yox, sünnət klinikası. Mənim arzumda axı klinika açmaq demişdim. Bilmirəm, eşitdiniz. Hə, hə. Deyirəm, belə bir villam olsaydı, günü sabah evlənərdim. Hər dəfə yazıq nüşabə elçilərini niyə yollamırsan deyəndə... Sabahdan nə badı bunları bayra bıraxasan? Gözün üstlərində olsun, yaxşı? Bir də ki... Bunlar türkünün dal ayaqdılar, haa. Məlli. Ha? Deyirəm, bəlkə biz yuxarı çıxardıq, sonra rahat-rahat danışardız da, ha? Siz hələ buradasınız. Çıxın yuxarı, istirahat edin, birazdan işə başlamaq lazımdır. Gedin yuxarı. Qəhrəman müəllim, həqqi aləm villadır ya. Yuxarıda. Ha, axsaq. My people, no confusion. Smile every time. No reason to cry. Come on, fuck Babylon. Come on, my people, have fun. I like my people more. I like my people care. I like the sunshine in the morning after gray midnight. I like my people more. I like my people care. I like the sunshine in the morning.
Qəlb, sənə zəhmət, özün yeri verirəm. Qəhrəman müəllim. Deyirəm, bazarlığın adına layiq bəlkə belə babat bir mədəni istirahat eləyə, ya? Nömrə zat var, ha? Yəni, narahat olma. Yox, iş aba bilər. Ey! Məllim, mənə inan, heç kim iş nə bilməz. Gəldilər, gəl. Doğuşanım. Pişiyin darıxı bax sən mənə tırıq. Qəhri, əsr kənd uşaqdır. Gəl, qəhri, gəl, darıxma. Həzanlanma çox. Gəl, ola bilməz ki, mənim əl işlərimlə rastlaşmayasınız. Şabə tanımırsınız. El belə etdən... Ay, bu lavada tanısın. Xanım, xaç edəm. Xaç edəm. Xaç edəm, çox xaç edəm də, olmadı. Mən deyəm gəlib simərik də, da demədim ki. Xaç... Yoruldu mu? Utanırsan. Mən tanıram, Deyəsən, səndə birinci dəfədir bu. Səndə birinci dəfə deyil ki. Sabinə xanım, bütün otaqlığa gəzdim, yoxdur, inşallah. Neyinirsə, inşallah. İki bu, gəl. Sabinə xanım, ümumi tıkladım sizi, bəyəndim, söz yox. Bir söz deyəcəm. Sizin geyiminiz, keçiminiz, özünüzə aparmağınız. O qədər bəyəndim, gələndən sizi izləyirəm. İnanın, sizi küçədə görsəm, valideynlərimi birbaşa elçi döndərəcək dərəcədə ciddi. Sadəcə bir sual düşündürür məni. Niyə bu peşəni seçdiniz? Bu ehtiyacdandı mı? Hobbidir mi? Bəlkə... Uşaqlıqdan həvəsiniz olub, yoxsa nəsillikcədir, ya irsən, yoxsa genetik? Unut. Əlini xeyir deyə uzatın. Sima xanım, bir dəqiqəlik adına getmişsiniz, amma 10 dəqiqə kəsib gəlmirsiniz. Sima xanım, xaç edəm, tez gəl, tamam, başqa bir təşrifim var. Baş qardaş üçün bir şey məsləhətləşmək istəyirəm. Rəftar müəllim. Sürpriz. Harada qalmışdıq? Deyirəm əlimi xeyirliyəm. Gecə vaxtı kimsə söz atarsa taşa.
Mənəm, qorxdun rəftar. Açığı deyim, mən sizi biriniz dəfə görəndə daha çox qorxmuşdum. Nə bir qüssə, nə bir kədər. Ömrüm günü xoş olmuşam, ömrüm günü xoş olmuşam, ömrüm günü xoş olmuşam, ay müşabə, nanay, nanay, könlüm qəmin eylər, dilin nəğmələ söylər, tək mənə bir də kəlmə, sevirəm. Kədər, ömrüm günüm xoş olmuşam, ömrüm günü xoş olmuşam, ömrüm günü xoş olmuşam, ay müşabə. Könlüm qəmin eylər, dilim nəğmələ söylər, tək mənə bir zəkər, mən sevirəm. Könlüm qəmin eylər, dilim nəğmələ söylər, tək mənə bir zəkər, mən sevirəm. Sabahınız xeyir qəhrəman müəllim. Nə gözəlik gəlir burdan. Bu iş sizin isə bəyəndim sizi. Qoşqabı yaxın gətir. Sağ olun müəllim, minnətdarım. Bəs eləyəndə demə. Biraz zəhmət olmasa. Qo, belə qoy. Dibinlə, hə, biraz köp edir. Çox sağ olun, sağ olun. Yox, qo, biraz qoy. Sağ olun, sağ olun. Çox gözəl. Duş elə. Qardaşı necə süfrə açıb sənin üçün? Həqiqətən mən sizi belə qabiliyyətli insan kimi tanımırdım. Məndən qabaq durmuşsunuz, əziyyət çəkmişsiniz. Çox sağ olun. İstədim, istədim. Hər dəfə bu alan qiymətdən yəndə elə birdən müşahidə şəxsən mənim üçün hazırlayıb. Hər kimi sevgi qatır. Bunu kim kimi üzrünə hazırlayıb, bilmirəm mən. Amma həqiqətən, məsul özlə. Dəftər, mən bağırım, bir ani bir sual gəldi. Verim, verim, bir sual verim. Dəftər olun, o nə demək? Buyurun, dinləyirəm. Siz həqiqəyə cin çıxarda bilirsiniz. Güyə siz çıxarda bilirsiniz? Aydındır, aydındır. Hərdəli götürməyə də, bəli. Sarısın cəmatı otağa. Hər şeydən xəbərim qar. Top-patap şapalaqlayırsan ki, işim var, işim var. Bilirik hamısını. Gəl çırpaqdan şaqda. Adam gəlir üstümə ki, mənə cin girib. Ardan girib, nədən girib. Sən açıq qapsan. Hər dəf olunan da. Şafalaqlanmalıdır. Belə adam bölməlidir. Düzdür, mən sizə haq verirəm. Bir sual da verim. Siz cin çıxarda bilmirsiniz. Mən də çıxarda bilmirəmsə. Biz bu xanımdan xoxanı nələr çıxardacaq? Nətər sual deyilik. Ortada 100.000 pul var. Bir yol tapıb çıxardacaq. No comment. Dartıb çıxardı hələrək. Hello? Hə, hə. Qəhrəman məlli? Hə, hə, qadam. Deyəsən, qızın yanında girirdi zəxə. Şiyo dedim, 5 dəqiqəlik girim otaqda xanımın canına xoxanı çıxardıb sizə göstərim, elə o niyyətlə. Sizə əziyyət çək. İcazə verin bu işdən, özüm məşğul. Buyurun. Gecəniz xeyrə qalsın. Xeyrə qarşı. No comment, dislike. Bundan neçənci dəfədir ki,
Sən mənim başımı aşağı eləyirsən. Hara deyirsən aparıram. Nə deyirsən eləyirəm. Nə risklərə gedirəm. Nədir bəlkə quru yerdə oturursan? 7-8 saat nədir ki, sən ona görə dözə bilmirsən. Mən də vedrəyə nə deyim bu qəhrəmana? Mənə şükür, bunlar çibib ki, həmşə təmizlikdə qəhrəman. Çülçümü tərk etmişsin, ey. Ulan mağazada bax, heç elə bir döşək bugünkü deyil. Sabahınız xeyr, qəhrəmə məllim. Sabahınız xeyr. Axşam necə yatdınız? Qorxub eləmədiniz ki? Hayə, yox, çox yaxşı, çox rahat, çox uyudlu. Qəşəng. Ərinin qucağına girib yatan təzə gəlinlər kimi. Amma mən yata bilmədim, qəhrəmə məllim. Niyə? Bilmirəm, yuxu mərşə çəkilib nədir. Bir də bir xasiyyətim var, üstünüzə sağlıq. Yuxumu çalmadım ha, elə bil dədəmə söylər. Sənin dədənin zat borçusun onu. Qəhrəmə məllim, nəsə deyirdiniz? Ay, yox, saqqız çiniyirdim. Ha? Uddum. Ha, anı, uddur? Ha, yaxşı. Qəhrəmə məllim. Ha, can. İcazə olarsa cindar kimi bir sual verin. Buyur, buyur. Baxın, bu gecə ki evdən nərilti səsləri gəlir. O səslər sizcə qızındır, yoxsa qıza girəni? Ərəfda. Bəli. Mən haradan bilim o nəyin səsdir? Bəli. Gəl, biraz logika ilə danışaq da. Nəyini məllim? Logika? Logika ilə. Ay, sağ ol, sən dəyəmlə. Bu xoxan qızın qəlbinə girə bilirsə, biz niyə girə bilmirik? Biz xoxan qədər yoxu. Xoxan qızın qəlbinə girə bilirsə, qardaş, biz də qızın qəlbinə girərik. Girərik. Üzür istəyirəm, orada onun tərəfədə keçərik. Qəhi? Rəftar məlum çox, xoş verirəm. Mənə çatmağa 5 metr qalmış, adımı çəkin. Saxla buna. Qəhrəman bəlli bə, bu nədir belə? Yaman hazırlaşmışsınız. Eqzotikadır. Məndə də 21 il çağırı, bak, dünə məkə bir təkər. Hələn öz taktika sor, qapını aç. Yaxşı, uğurlar. Emili xanım Xoxan bəl. Bananları yedi? Yox, yemədi. Dedim də. Baxşam ki, çağır köhnə idi, nə idi, ə? Başım partlayır. Bilmirsən, davadasan. Bilmirsən, bölmədəsən. Adamla həyata nifrət eləyir. Qəhrəmə bəlim.
Döşəyə gülə verirsiniz. Deyəsən, axşam ekzotika ilə yatmışsınız axı. Hay, yox, əki, sən nədənsin? Bu kürəyimin ortası bax belə pərdiyib. O da döşəyin ortası istanıb da, yaş olub. Ha, elə? Belə ağla gəlməz bir şey. Kıladım. Elə bir uşaq başarladır. Axşam biraz tərləmişim, döşəyin ortası su olmuşdu. Bax, tərləmişdim. Belə çıxıb biz də tərləmişik. Rəftar uşaq deyil. Alo. Bəli, sağ ol. Nişabə? Bəli, mənim Nişabə. Mənəm. Üzr istəyirəm, kimdir ki, tanımadım? Qəhrəman. Qəhrəman? Bu kimin nömrəsidir? Qəhrəman, kimdən səsən, haradasan? Mən nənəmgildəyəm, sistemizə dalmışam. Arvada sistem qoyuruq, qoşsa qalsın, ondan sonra götürüb gələcəm elçiliyə. Qəhrəman, sən gecə sənə nə qədər zəhm olmuşum, niyə zəhərlərmə cavab verməmsən? Nənəm baş səs götürmür, ona görə telefonu səssizə qoymuşam da. Nişabə, yenə məni qısqarsan, 50 dəfə demişəm. Nişabə, sistem qoyan həkim gəldi, sonra danışarıq. Ay həkim, barbat gecələr yatmırın, sən həkimi tərbiyirik. Arasıdır, qardaşım, sən nələr eləyib? Neynəmsən, mən edə edəm. Darıq, darıq. Şunu yandır, şunu yandır. Gecəmiz var, nə gündüzümüz var. Bütün rahatçılığımızı almışsan əlimizdən. Nə yazıq-yazıq baxırsan. Nə eləmişik biz sənə? Nə eləmsən, sən biz eləmsən. Bu nədir? Buradasan, qız! Buradasan! Sənin xəbərin var, sən bir butulka çaxırla Rəftar müəllim başda nə oynaşmışsansa, mənim yanımda gözü çöl gəldi. Xəcalət çəkir, üzümə baxa bilmir. Qarıma müəllim. Ha? Kişinin yanında söhbət olar, söz olar. Hər şey xanımın yanında niyə açıq ki? Xoxandı da dünya yox, imanı yox. Girib qızın qəlbinə. Qız da saf qız. Sizdən yaxşı olmasın, o qədər şərəfsizlər var. Şəhərdə gündə bir dənə xanımı yoldan çıxardırlar. Nə də? Qıza söz dedim, xətrinə dəydi. Qısqant. Əlimi xeyliyə uzadın. Deyirəm, əgər qəlbiniz boşdursa, bəlkə orada bir yuva quraq. Belə başa düşdüm, tretil işini. Mən gedim. Mövzular uzun müzakirə istəyir. Mən sizi olduğunuz kimi qəbul eləməyə hazıram. Elə ilk gündən. Hacı, evdə təksən? Qorxursan? Nədən qorxursan, ha, Nişabəbə? Mənlə danışırsan. Sənə bir şad xəbər verim, kəfin düzəlsin. Sizə elçi gələcək. Yox, elə bil nənəm gələ... Gələbimiz. Tamam, al, al, almışıq. Babam, gələcək. Nişabə, qormursan ki. Qəhil! Atdı mənə qəhil, bu düzəlməyib. Stillə qəhil!
Məndən çatır. Yox! Ölü vermeye hazırlaşan dargın. Bu ne da? 95 benzinle getirmiş. Gör beni ihtiyaç. Ne yere getirdi çıxırtdayı? Məcburiyyətdən özümü özümə qəhri yenədi. Ne qəhri? 100 tükə 25 litri yeri bu. Ne da? A problemdir o. A problemdir. Problem odur ki, mən eyni vaxtda həm proktologun yanına getməliyəm, həm androloqun yanına getməliyəm. O da məni yaldıran odur ki, xoğab sən hiç eləmədi. Ne elədi, sən elədin hamısını. Tıkladım. Tıkladım, ey tıkladım. Bu nə da? Sən nə var, qardaş? Deyirəm, nə qədər əldə yaxdı ölməmişik. Sabah gedəyim, maklərinə hal olacaq. Rədd olaq, çıxar gedəyim xarabadan. Xata deyil bu ev, xata. Bildiğin hata. Müşavir bir sana diyeceğim. Diyeceğim ya kahraman sen özünü saklayabilmişsin. Ben neyim sen? 33 yılda dokunulmaz saklayabilirsin. Hakkı da var, hakkı da var. Üçte öyle. Hekime ne diyeceğim? Diyeceğim ben bak. Eğer bu işin ötesinden gelebilmirdinizse, bu kadar vaktimizi niye alırdınız? Hı? Yaxşı. Onda 100 min üstünə bir 20 min də qoyum. Görün bu qızın içindəkini kim çıxarda bilər. Müəllim, düz gəlmir axı. Biz demə olar ki, işin 90%-ni görmüşük. Direkt uşaqdan yuxarı çıxarmışıq. Burada bu boyda bir şey qalıb ya qalmayıb. İndi onu gəlsin başqa adam çıxarsın, 120 min verəz sonra. Düzdür elə bu. Hı? Yaxşı, 3 günə bu işi bitirə biləcəksiniz, yoxsa yox? 3 günə gəl apardı. 100%. Hə, Şəkər dərman kim istəmişdi? Mənimdir. Çox sağ olun. Vişnevski maz? Mən. Kulyonka da almışam başımda. Nə məsələ idi? Kulyonka? Yaxşı. Bunları buraya niyə qoymuşsunuz? Yo,
Cadı bütün üçün qoymuşuq da, onun üçün də cadı bütün çıxardacaq. Əməl, əməl, işə görə vacibatdır məlum. Yaxşı, üç gün. Üç gün. Getdim ha, bax, söz verdiniz. Danışdım. Söv, üç gün. Arxan. Salama. Aqsaqqal. Uşaqlar özlərini necə aparırlar? Nəsə olsa, saat neçə olur olsun. Mənə zəng elə. Penaltının finalında vurulan penalt kimi bir şey. Gəl onu vurasan ki, 9 aydan sonra qaldırıb kubuğu soxasan onların gözlərini. Fürsətdən istifadə eləmək lazım. Buyurun. Misal üçün, mən. Benim 2 yaşım var, ərəyi. Amma sənin 40 yaşın var, hər dümdürü bağlamışsan, o Facebook-a görün kim mənə layiq edir. Gündə bir. Yo, belə çox oxumuş qızlara oxşadım. Sonum çox sual versələr cavab verə bilməyəcək. Yox, belə çox imkanlı qızlara oxşadım. Sonumda cəhizi çox istəyəcəklər. Yo, belə də çox zövqlü oldum. Son bir şey olmamış balıcın deyəcək ki, sən zövqün yaxşılığa gedir bir yerdə alışveriş edir. Sən mənimcə uzaq elə. Belə də mənimələrə oxşuram. Son nəslimizdə nə uşaq olacaq? Hamısını göndərəcəklər yana ki, Nüşabə, sən onları dərs keçir. Yox. Belə də biznes ledilər oxşuram. Son da qəhrəman adına söz çıxardacaqlar ki, qızı buna görə alıb. Belə də məğənlərə oxşuram. Biz də məşhur ulduzlara. Son deyəcəklər ki, qız 2 aydan sonra boşanacaq. Ay qız, çıx da o telefondan. Bir bax eynəklərə, bir özvə seçmək oğlanın əmsi oğlu var, xalası oğlu var. Subay var, görəmə barmayacam ki. Ay Nuşa, sən də görün bu balayı məsələsini eləyəcəksiniz. Qəhrəmə mənə söz verib ki, aparacaq mənə Hindistan. Özüm bilirsən. Ay Simatra, ay, ay Matra. Haradasınız? Mən sizi tapıram. Niyə bax? Gigi! Yaxşıq? Mən axıda yoxdur. Dur. Cəhənə kimi səni burada gözləyəcəm.
Bir də salam. Çox gözəlsiniz. Siz bilirsiniz mənə necə oğlan, ha? Mən. Mən kasıb oğlan. Mən afisiyans işləmişəm. Afisiyant. Gördün? Siz de bilirsiniz ki, mən şey, yaltaqlanıram. Asla. Elə bilirsiniz, girirəm. Girməyə qalsa, siz bir növbərəsiniz. Bir! Girməyə atasısınız, atası. Babu, böyüyünü də satırlar. Özüm almadım. Çünki sizə etibar yoxdur. Nəyəm? İstəyirəm, ata haqqına bir dənə sağlıq deyim. Ata. Diqqətli ol. Bir gün ata... Oğul çağırır yanına. Deyir, bura gəl. Və oğul gəlir. Ata əli qoyur oğulun çiğinə. Və deyir. Sən güclüsən yoxsa mən? Eyni seni yuxuda görmüşdüm. Buyurun. Dini yox, imanı yox. Yenə eyni yerdən, eyni dəqiqliyinə. Qəhrəman müəllim. Qəhi. Deyirəm, səs kəsildi. Bəlkə yataq. Yataq, yataq. Hava qarılan kimi yatsani. Gecə saat 3-də adam yatar. Gözdə günəş üfüqdən doğsun, otağımıza şölə saçsın, yataqda. Məlim, demirəm ki, yataq. Deyirəm, biraz uzanaq, sonra yataqda. Hər öz yerində yatsın. Nədir, qorxursa? Məlim, mənim burada kravatımda o qədər problem var. Bu, purjurlar var, ha. Onun üstündə taxtaşı qoyursan, deformasiya, qorxuram. Beşdə də. Da yox, da. Gəl, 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 gəl. Kobutlu hala işitmiştim. Qarıma məlim. Bu nədir, yenə ova çıxmısınız? Tappa tap başımız getdi, axı bura. Gardırop da bura ventilyasiyası yoxdur. Nədə? Başın səs götürmür. Mən burada yara sağaldıram. Hoşuna gəlmir, get öz deformasiyonmuş kravatında yat. Xaç elə, tərk elə, tərk elə. Mən rahat yatmaq istəyirəm, tərk elə. Thank you.
Aman müəllim, halal olsun. Sizin bu klonka ideyanıza tıkladım. Döşək qurutmaqda canımız yaba qutardı. Yaxşıdır ama biraz sinematizma verdi bu da. Akşama ne planım var? Plan? Yox, məncə plan zat qurmuruq müəllim. Mən axşam fikirləşdim. Biz ona hörmət qoyduqca onun ayağı yer alır. Selirsiniz? Siz deyirsən. Biz onu vecimizə almamalıyıq. Biz onu saymasaq, onu da əli ayağı soyub çıxıb gedəcək. Qərimə müəllim. Mən elə bir adamam ki, adama hörmət eləyərəm bir yerə kimi. Gördüm ki, qarşılığı yox da. Elə bil dədəmə söz. Sən dədəni zıq. Deşelim. Ay! Ölürüm ben sana. Bu nedir ha, karım efendim? Üzülürüm de, üzülürüm. Hadi. Diye sen durdun. Durdun. Ama danıştığımız şimdi, Norvin'i manyet bile vecimizi alamadık. Sayanın kuluyam, saymayanın ağası. Akşamınız xeyir xanım, buyurun əyləşin. Super, super. Qəşək çimdim ha. Həmşə təmizlikdə. Yatardım əllim. Səbir də bir yerə qədər də. Bərəkəllə. Bunu işə tıkladım əllim. Təmiz, qatqısız vazilin. Sorun var. Beş parmaq vurursan durmur. Gözəl. Qoyduğun yatır. Gözəl. Xoxan üçün qaz. Əslində, onların hamısını işitməlidir. Biz dedik ki, cavandı, cavandı. Düzələr. Amma görsən ki, yox, düzəlmir. Deməli, məllim, Xoxanı bərəkdə tərbiyə eləmək lazım idi. Bəli. Pazı pazdan çıxartmaq lazımdır. Düpbədüz. Kənd badım canım. Şallah it kimi oluyur adama deyəndə. Məllim, şallah süzdəymiş. Hı. Birbaşa Sivyas. Xoxan, Xoxan. Bir dəqiqə dəyə ne? Mənim bitam anı. Bita. Necədir mənim? Yavaş, yavaş, yavaş.
Yoxdur ki bu. Haradadır? Gördün? Biri tükondoyacı kaçıb. Qorxub da birinci gündən eləməliydik biz bunu. Birinci gündən gəl burada sarılı qoruq. Hə? Burada nə qəşəyə düşüb? Hoppanım. Kimə? Dilbərim, dilbərim, gəl, gəl, ahuba. Ətraflı. Tərəftar. Deməli? Rəftar, patologa bax. Tıkladım. Bir dənə bunu tutur. Ne yiyorsan ki, Rəftar? İndi gör, ora çıxıb onu ne eləyəcəm? İtin balastı qaçırsan sən, Rəftar. Gedim, qaçım gəlim çıxım da, məllim. Ora ilə belə çıxmaq olmaz axı. Getmə, özü gəlir. Gördüyünüz kimi tısbağalar payız ayında ciltləşirlər. Ciltləşməyə hazırlaşan tısbağalar... Hələn var olsun, ay bacı. Mən getməliyəm, yasımız düşürdü. Sən də arada uşaqları götür, gəl biz tərəfə qalxıq bir hadisəndə. Tanışdığımıza şad oldum. Rızayev, qəhrəman Maqbetovla. Acan? Allah bilir indi hansı qızın qucağında fırlanır. Üç ildir bu yüzden bize elçi gelebilir. Üç il. Sen de klasik variantdan istifadə edə. Hansı? Canı hansı? SMS yazır sanki sabah bize elçi gelir. Bilirsin ne kadar böyle mesaj yazmışım. Elə de böyle der ki, Nişan Bey, hani senin elçilerin? Tanıyıram da qəhrəmanı. Bu dəsti de beğendiyse hanım, əlavə edək. Hamısı hazırdır. Bəli, hamısı hazırdır. Yataq dəsti də? Bəli. Mətbəx dəsti də hazırdır. Bəli. Hamısı hazırdır. Buyur. Baxın, ora safamızı qonur səhvsən. Yəni, bu dözdüm. Dizlər döz. Üçü. Hə, gözləyirəm. Gəh, nə nəsib olur xəstəliyə, gəh, nə nəsib işdə problem olur, gəh, maşını xarab olur. Nə qədər bilə səbəblər gətirilir. Şu işte, mən insanım da, mənim də hisslərim var da. Sən desən ki, niyə səbəbsən, niyə istəyirsən? Sabah bu insan bizə elçi gəlməlidir. Hələ də telefon görmə, mən buna necə layıqsam? Sabah bizə gəlməlidir. Belə bax. Qəhrəman səni ev nömrəsinə zəng görmüşdü. Öğlən də ki, ev nömrəsi də o. Gedib otağına girib yalvarmak lazım. Yalvarmak lazım değil de, yalvarmak lazım değil. Biraz hadi korku gelmek lazım. Demek lazımdı ki, erze yazın seni şerriyer ya. Kimi? Xoxanı. Neçə yaşın var? Başa düştüm. Yemek ya, içmek. Ne bileyim, ey mənim, heç bir yeri həvəsim yoktu. Ne?
Hörmətli Emil xanım. Bəy Xoxan bəy. Bu günə kimi neynəmişiksə sizdən tam səmiyyətindən üzr istəyirəm. Amma nəzərə alanda ki, biz heç eləməmişik. Amma yenə də üzr istəmiyor da. Əslində, bizim niyyətimiz pis deyil. Biz nə istəyirik? İstəyirik ki, sizi Emli xanımın canından çıxardaq. Yox, əgər çıxmaq istəmirsinizsə, insan azadlığıdır. Nə tərkirirsən, elə də qal. Amma çölde gözəl hava var. Oturub pür rəngi bir çay çək, bowling oynayaq, stres atarıq. Qalyan çəkənsiz. Alma qalyandı. Nəzakətinizə görə təşəkkür edirəm. Manana jamara kaze junda manakana daramahane Akşamınız xeyir. Maradana zapakara makaza üstel tana makara mazana mayara katana Ramaka tira makaza namaka tana makara katana İkimizin canı üçün mənim ancaq məqsədim kömək eləməkdir. Məni bura qəhrəman gətirdi. Allahım, evi yıxsın. Mən dedim, lazım deyildi ki, gedək. Elə... Amma ona təbii qəşəkdir. Александр Житков 2 Видади Рзаев 3 Назим Сулейманов 4 Саната Савитович Вадим Васильев Рафтар Ай, Рафтар, кетма Рафтар, Рафтар, кетма Рафтар, кетма Ай, она да, алынды шара ва Там шарач ва, Рафтар Бу бізде шарады, Рафтар Рафтар Там Don. Don. Wanda. Wanda. Dami, Damino. Damovuza. Hey. Yadında içeride hoppanım yazılmıştı. Orada. Hoppanım. Ha. Hoppanım. Hoppanım da. Ya. Hoppanım tam. Hoppanın damımıza. Hacı? Bu Xoxan özü verir sözlərimizə. Kodlu sözlərdir bunlar. Hə, yadıma düşür yavaş-yavaş. Bu nədir? Nallıyım. Hə? Hətta nallıyım. Hə, qəy. Hoppanın vardı. Hə? Damımıza var. Hə, də. Nallıyım var. Hə, də. Yadıma düşür yavaş-yavaş. Düşür? Düşür, düşür də nəsə var, ey? Tapdı! Hoppanın düşün damıza, nallıyım sizi hamıza. Hoppanın düşün damıza, nallıyım sizin hamıza. Yaş, ne diyorsun?
Dara biraz tez ol. Yaxşı qəhrəman, mən sənə göstərəm. Allahın və yalnız Allahın kömək ilə qızın içindəki qoxan çıxdı. Makleri ev satılandan sonra görsənmədi. Bağbanı dəlxanaya apardılar. Dələduz olduğumuzu bildikdən sonra isə bizə bir qəpi də vermədilər. İndi hamı xoşbəxt və firavan yaşayır. Bir dənə mən qara gündən başqa. O gecə qorxudan Nüşabənin dili susuldu. Heç bilmirəm. Görəsən, Nüşabənin dil asılacaq. Nə vaxtsa deyəcək ki, qəhrəman, səni sevirəm. İndi açılacaq da, elə dəmsə elə bir qız pinkotaza da düşüb, ey qəhrəman. Boş-boş danış. Mən həyəcandan ölmüşəm, ey burada. Sən belə işlərdə yaxşısan, bir sənə tərdəyim. Bax, mən indiyə kimi, məndən bir yerdə olan qızlara, bax, balam demişəm, quzum demişəm. Usi-pusi zatda o işin içində onlar var. Məcburda onlar deməlisən. Mən hələ bir nəfərə ürəkdən sevirəm deyə bilməmişəm. İndi yalan da deyərsən da, kişisən da. Sevirəm sözünü bir dəfə deməlisən. Yəni, deyəsən ki, əllər gələdən, onlar orada qaldı. Yenə bu şoxdurlar, oyuncaqların içindən çıxmırlar. Bu da əla da. Bilmirsən restorandı, bilmirsən sirayət mərkəzdir, bilmirsən zoopardı. Üçü birindədir da. Qardaşın elə belə yeri gətirməz ki. Sağ olayım. Yaxşı da şey edin, qızlar gələndə... Yəqin sən Nüşabə ilə bir 5 dəqiqə çəkilərsən də qırağa da. Düşüncə imkan verir də ona yəqin ki, yoxsa? Hə, yaxşı problemdir. Nə üzvəl? Sa
Çiyələk. Nişabə ilə mənə bağışlayın, 5 dəqiqə söhbətimizə. Qəhi nəsə olub, hara gedirsiniz ki? Hay qardaş, indi özün demədi ki, məsə o pusu-pusu söhbəti. Tıkladım. Nişabə? Mələk, əzim, mələk. Çox sağ ol. Sənə çox vacib bir sözüm var. Nə? Çoxdan da istəyirdim bunu sənə deyim. Biz uşaq vaxtı çimməyə gedirdə dənizə, elektrik qaynat. Mən səni sevirəm. Yemiş. Mən öz sevgim uğruna vuruşmağa hazıram. Sən də hazırsansa, arxamıza gəl. Get me.